Salam dostlar, bugünkü videomda sizlərə ikinci əl fotoaparat alarkən nələrə diqqət etməlisiniz bu barədə danışacağam. İlk öncə bildirmək istərdim ki, aramızda yeni başlayan dostların olduğunu nəzərə alaraq bacardığım qədər videoda terminlərdən az istifadə edəcəm ki, bu çəkəcəyim videodan maksimum hər kəs yararlana bilsin. İkinci əl fotoaparat alarkən nələrə diqqət etməlisiniz? Əvvəlcə nələrə diqqət etməli olduğumuzu sadalayıram. Sonra həmin sadalaqlarım ayrıca hər birinin izahını verəcəm. Birinci, tələbatınızın ödəyib ödəməyəcəyi. İkinci, fotoaparatın bazar qiyməti. Üçüncü, fotoaparatın xarici görünüşü. Dörd, probek. Beş, hər hansı bir problemim olub olmaması. Dostlar, bu sadalaqlarım əslində arda-arda sadalamadım. Sadəcə olaraq bu nüanslara diqqət etməli olduğumuzu əvvəzdən deyirəm. Deməli, birincisi, fotoaparatın, alacağınız fotoaparatın sizin tələbatınızı ödəyib ödəməyəcək. Deməli, fotoaparat alarkən, ikinci dəfə fotoaparat alarkən nəyə görə bu tələbat məsələsində diqqət yetirməlisiniz? Ən birincisi, siz bu alacağınız fotoaparatdan nə məqsədə istifadə edəcəksiniz? Buna maksimum önəm yetirməlisiniz. Belə ki, hal-hazırdakı günümüzdəki fotoaparatlar həm video, həm də foto çəkdiyinə görə foto və video çəkdiyinə görə bu alacağınız fotoaparatın hansı üstünlüyünün olması sizin üçün vacibdir. Məsələn, fotoaparatı əgər video cəhətdən istifadə edəcəksinizsə, video üçün istifadə edəcəksinizsə, günümüzdə məsələn, hal-hazırda belə bir izah edeyim. Hal-hazırda məndə Canon fotoaparatıdır, Canon 700D və 650D. Bu ikisində, iki seriyada, hər ikisində fotoaparatda autofokuslama, video çəkərkən autofokuslama funksiyası var. Bundan aşağı seriyalarda 600D, 550D, 400D, 450D bu seriyalarda heç birində autofokuslama yoxdur. Deməli, birincisi, diqqət etməli olduğunuz sizin tələbatınız nəyədir? Əgər video çəkəcəksinizsə fotoaparatla bunun bu nüanslarını nəzərə almalısınız. İnternetdə, saytlarında, Canon-un öz saytında da və yaxud da Nikon, Sony öz saytlarında bu barədə ətrafın məlumat var. Oradan girib maraqlana bilərsiniz. Həmçinin YouTube-da digər videolara baxa bilərsiniz. Aparatın özəlliklərini ilk öncə yaxşıca araşdırın. Megapiksel çəkilişi önəmlidirmi? Bu sualın da cavabını vermək istəyirəm. Şəkildə əsasən bu megapiksel dəqiqliyi çap edərkən daha çox gözə çarpır. Amma dəqiqliyi sevən insanlar üçün megapiksel nə qədər çox olarsa bir o qədər şəklin dəqiqliyinə təsir edir. Onun megapiksel yüksək olması da biraz da önəm oynayır. İkincisi, fotoaparatın bazar qiyməti. Hal-hazırda bazarda müxtəlif qiymətə fotoaparatlar var. Məsələn, ola bilsin ki, bu aparatın qiyməti, yenisinin qiyməti 1200-dür. 1200 manatı olan aparatı hər hansı bir satıcı saytda elana çıxarıb 1400 manat. İlk öncə girin bu aparatın yenisini internetdən maraqlanın. Yenisinin qiyməti nədir? Məsələn, 1000 manatlıq olan aparatın yenisi və bu artıq bunu 1 il filan, il yarım istifadə edib və yenidən bunu qoyub qiymətini 900 manat. 2 ilə yaxın bir müddətdə istifadə edib və 1000 manatı yenisi olan aparatı qoyub 900 manatı. Ən ilk öncə fotoaparatın real qiyməti ilə maraqlanın. Ondan sonra real qiyməti maraqlandıqdan sonra girin. Əgər fotoaparatın həqiqətən heç bir problemi filan yoxdursa, indi həmin problemlər barəsində ətraflı danışacağım, düzdür. Əgər fotoaparatın heç bir yerində heç bir problem yoxdursa, götürün. Ürək rahatlığı ilə bazar qiymətini bilməyiniz vacibdir. Üçüncü, fotoaparatın xarici görünüşü. Fotoaparatın xarici görünüşü dedikdə, hər hansı bir cızıq filan, neysə belə bir problem, ekranında cızıq ən çox olan problemlərdən birisidir və yaxud da əldən düşüb düşməməsi, bu kimi problemlərdən maraqlanın. Xarici görünüşə hər halda əgər fotoaparatın aşağı hissəsində hər hansı bir problem varsa, əgər əldən düşübsə filan, hər halda aşağı hissəsində və yaxud da yanında, yuxarısında hər hansı bir şey varsa, bilin ki, bu fotoaparatın
Yəni nə qədər ehtiyatlı istifadə olunur və yaxud da nə qədər ehtiyatla istifadə olunmuyor. Bu barədə fotoaparatın xarici görünüşü sizə ətraflı məlumat verir. Fotoaparatın xarici görünüşü nədir dedik. Dördüncüsü isə, dördüncü ən böyük, ən çox verilən suallardan birisi probekdir. Probek fotoaparatı önəmlidirmi və yaxud da probek nədir? Probek nədir sualına cavab vermək üçün bunu ən azından ən asan başlama üsulu. Probek fotoaparatın bir dəfə bu çəkilmə tuşunu basırıq. Baxın, hal-hazırda bir dənə işləyəcəksiniz. Bu bir şəkil çəkməsi, bir dəfə bu tuşun basılıb bir şəkil çəkməsi bir probekdir. Deməli, bir çəkiliş edirik, hər hansı bir fərqi yoxdur. Basılıb bu knopkanın çəkilişi etdi, bu bir probekdir. Manuel istəmalım, baxın, göstərirəm. Bu knopkanı bir dəfə basdıq, bir şəkil çəkdi, bir probekdir. Deməli, probekin çox olub olmaması önəmlidir. Əslində, bir tərəfdən bir nüansı diqqətinizə deyim ki, probek sizə neyi göstərir? Bu sualın cavabını ilk öncə verin. Probek fotoaparatla neçə şəkil çəkdiyini göstərir. Probekin çox olmasının fotokameranın ömrünə neysə bir ziyanı varmı? Probek əsrı fotoaparat çox istifadə olduqda, məsələn, 100 min və yaxud da 100 min K, bu professional fotoaparatlardan söhbət getmir. Professional fotoaparatlarda 100 min şəkil əslində elə də çox deyil. Ancaq professional aparatlar üçün bu göstərici çoxdur. 80 min kimi göstərici çoxdur. Bu birinci nüans. İkinci nüans. Probek şəkli müəyyən müddətdən sonra fotoaparatda ölü piksel dediyimiz şəkillər formalaşa bilər. Ölü piksel nədir? Hər hansı bir səmanı və yaxud da ağ listi tutursuz, çəkirsiniz, həmin şəkildə yaxınlaşdırıb baxdıqda qara şəklin üstündə artıq qara-qara nöqtələr. Qara-qara nöqtələr peyda olur. Bu, ölü piksel adlanır. Probekin az olmanın aparatı almağınızın daha bir üstünlüyü isə ondan ibarətdir ki, az probekdən, məsələn, müəyyən müddət istifadə etdiniz. Mən fotoaparatı aldım, 20 min deyirəm, belə 20 min probekdə 20 min şəkil çəkilib. Mən də bunu 20 mində şəkil çəkirəm, artıq məndə yeni bir fotoaparat almağa həvəs yaranır və 40 min probekdə demək olar ki, asan satmaq olur. Ancaq, belə deyək, siz 70 min, 60 min, 70 min, 80 min probeklə, 70 min probeklə bir dənə fotoaparat aldınız. Siz də istifadə etdiniz 20 min, 90 min, artıq 90 min probek deyəndə, bu aparatın 90 min şəkil çəkildiyini deyəndə, bu professional fotoaparatlardan biraz yüksəkdir rəqəm, yəni 100 min bu professionallar üçün demək olar ki, 80 min, 100 min normal rəqəmdir. Pol professional fotoaparatlardan söhbət gedir. Dedikdə ki, 80 min, 90 min probekdir, artıq alıcıda mənfi fikir formalaşır. Bunun üçün, yəni diqqət yetirməlisiniz, probek bu cəhətdən önəmlidir. Beşincisi isə hər hansı bir problemin olub-olmamasıdır. Fotoaparatda hansı problemlər ola bilər? Bu barədə gəlin danışaq. Birincisi, ən birinci, önəmli, yəni demək olar ki, birinci və sonuncu da demək olar buna obyektiv problemidir. Obyektivin də hansı problemlər ola bilər? Birincisi, obyektivin şüşəsində, ön və yaxud da arxa şüşəsində, açıb göstərim, ön və ya arxa şüşəsində, ön şüşə və yaxud da arxa şüşədə hər hansı problem olub-olmaması, cızıq, ola bilər ön şüşədə. Bu, fokuslama zamanı böyük problem yaradır. Fokusun işləməməsi və yaxud da tutmaması kimi problemlər yaradır. Sonra, içinə həddindən artıq çox toz ola bilər. Çox toz olduqda da fokuslamada problem yaradır. Bir də, fotoaparatı alarkən obyektivini çıxardan buradakı vintlərin açılıb-açılmamasına baxın. Hər halda təzə vintlə işləyən bir dəfə servisə gedib getməməsini buna görə bilmək olar.
Ən azından bu cəhətdən aldanmayın. Bir, əgər açılıbsa bu vintlərdə hər hansı bir deyim ağarma mı və yaxud da nə isə bir şey olacaq %90, çünki servisdə o qədər də %90 bez işsiz bunu açmaq qeyri-mümkün demək olar ki, onun üçün bu nüanslara diqqət yetirin. Həmçinin avtofokusun işləyib işləməməsi, bir neçə şəkillər çəkin. Çəkdi. Beləsinə bir şəkillər çəkin ən azından. Fotoaparatı yoxlayın. Obyektivində hər hansı bir fokuslamada yaxınlaşdırın şəkli, uzaqlaşdırın şəkli çəkin. Yaxınlaşdırın çəkin, uzaqlaşdırın çəkin, ortada çəkin ki, hər hansı bir problemin olub-olmamasında obyektivdə hər hansı bir problem olub-olmamasını bilin. Və İkinci ən böyük problemlərdən birisi də pərdə ömrü problemidir. İndi bilmirəm, burada görsənizə yoxsa yox, biraz qaranlıqdır. Burada bu şüşənin qalxıb enməsi də fotoaparatın, yəni müəyyən müddətdən sonra aparat çox işləndikdə onun qalxıb enməsində də problemlər olur. Bu da ki, yəni şəkillərin keyfiyyətində özünü göstərir. Şəklin aşağı keyfiyyətli olmasını və yaxud da başqa problemləri göstərir. Yəni, əsas önəmli olan məsələlərdən biri isə obyektivdir. Obyektivdə heç bir problem olmaması çox önəmlidir. Bunun üçün fotoaparat alarkən, ikinci fotoaparat alarkən həqiqətən diqqətli olun. Dostlar, daha sonra üçüncü problem də bu barədə açığı çox da tam bir məlumatım yoxdur. Yenə də sizlərə bu barədə məlumat vermək istəyirəm. Vizorda hər hansı bir problem olub-olmamasına baxın. Vizor dedikdə nədir? Bu, gözünüzdən baxdığınız yerdə daha çox bizi açıb göstərə bilsəm, bu, yuxarı aynada bəzi fotoqrafların, belə deyim, qeyri-səriştəsiz davranış nəticəsində və yaxud da fotoaparat əldən düşür, həmin ayna yuxarıdakı ayna ziyan görə bilər. Bunu necə ayırt etmək olar, bunu hardan bilmək olar? Bu, mənim başıma açığı gəlib, onun üçün deyirəm. Yəni, satan zaman bəzi fotoqraflar mı deyim, satıcılar mı və yaxud da fotoqraflar açığı, əgər belə bir problem varsa, öncədən deyirlər. Yəni, satıcılar, bəzi satıcılar var, hansı ki, bunu gizlətməyə çalışırlar. Bu, baxarkən gözünüzlə yaxınlaşdırdınız fotoaparatı, gözünüzlə baxarkən buradan görsənəndə orada hər hansı bir səmayə tutun, ağ bir listə, vərəqə tutun, ləkələrin olub-olmamasına diqqət verin. Birinci, həmin ləkələr iki səbəbdən ola bilər. Birincisi, fotoaparatda aşağı aynasında toz ola bilər. Hansı ki, bu tozun təmizlənməsi ilə bir qəliz məsələ deyil və yaxud da yuxarı aynasında toz. Toz ayrıdır. İkincisi isə hər hansı bir iz ola bilər. Bu iz necə olur? Bu yuxarı aynaya, açdığınızda gördüyünüz yuxarı aynaya əllə toxunuş və yaxud da iti bir alətlə toxunuş zamanı bu iz deyim, ləkə deyim və yaxud da fotoaparat əldən sürətli düşdükdə orada nə isə bir zərər görə bilər. Həmin aynanın hal-hazırda Azərbaycanda dəyişilmək qiyməti mi deyim, bazar qiyməti minimum 40-50 manata, 60 manata yaxın məbləğdədir. Onun üçün belə ikinci fotoaparat alarkən bu nüanslara diqqət etsəniz yaxşı olar. Bacardığınız qədər güvəndiyiniz insanlardan almağa, güvəndiyiniz satıcıdan almağa çalışın. Dostlar, niyə belə bir video çəkməyə ehtiyac duydum? Özüm də 5 il öncə bu sənətə başlayarkən, fotoqrafçılığa başlayarkən, böyük ilk fotoaparatımı alarkən böyük bir tərəddüd içində idim. Ən azından alacağım adamın məni aldatmamasını və yaxud da heç nə bilmədiyim üçün, düzün deyim, heç bir məlumat olmadığım üçün fotoaparatda hansı problemlər ola bilər deyə bu barədə məlumatım olmadığı üçün böyük tərəddüd içində idim. Sonradan mən məsələn yoxlayaram fotoaparatı bildiyim kimi, bildiyim qayda ilə sonradan hər hansı bir problemi çıxar və yaxud da bu barədə həqiqətən böyük bir tərəddüd içində idim. Onun üçün bu videonu çəkdim. Siz də bacardığınız qədər dostlarınızla, tanışlarınızla paylaşın. Onlara da bacardığınız qədər yardımcı olaq. Ən azından həm
alarkən, həm də ki, nəyisə satarkən bilin nəyi alırsınız. Heç bir gələcək problemlərin olmaması üçün bu videonu çəkdim, sizinlə paylaşdım. Videonu bəyənməyi və əlavə hər hansı bir şərhiniz və yaxud da sualınız olarsa rəy qismində bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər, minnətdarım. Gələn, əgər beləncinə videoların davamını istəyirsinizsə və yaxud da hər hansı bir mövzunu istəyirsinizsə, mümkünsə rəy qismində bildirin dostlar. Bacardığım qədər vaxtımı ayırıb sizin üçün bu maraqlı videolardan hansını istəyirsinizsə, hansı mövzuda istəyirsinizsə video çəkməyə çalışacağım. Hər birinizə təşəkkürlər. İzlədiyiniz üçün minnətdarım.